Hesabatın bu akşamki buraxılışını Azərbaycanda prezident seçkilərinə əsr eləmişik. Yaxın 5 ilin baş mövzusu əsas hadisəsi olan seçkilər təkcə Azərbaycanın deyil, oktyabr ayının 9-u üçün dünyanın ən mühüm olayı idi. İlham Əliyev niyə qalib gəldi və müxalifət niyə məğlub oldu? İlham Əliyev necə qalib gəldi və müxalifət necə məğlub oldu? Azərbaycan dövləti məruz qaldığı seçki şantajını öz soyuqqanlı siyasi və diplomatik rəftarı ilə zərərsizləşdirdi. Dövlət müstəqilliyinin, vətəndaş müstəqilliyinin keçən aqibəti Azərbaycan öz istiqlalını qorumağı bacardı. Aynəsin təhlil qrupu Mir Şahinlə hesabatı təqdim edir. Axşamınız xeyir. Bu həftə xalq öz birinci şəxsini seçdi və öz yaxın 5 ilini inandığı etibar ilə digərlərə tapşırdı. Bu seçkidə müxalifətin qalib gələcəyinə və ya İlham Əliyevə məğlub olacağına böyük əksəriyyət inanmırdı. İlham Əliyev bütün möhlət boyu, xüsusilə son 1 ildə göstərdiyi nəticələrlə rəqiblərini sıçrayaraq irəli çıxmışdı. Müxalifət isə yalnız seçki ilində bir qədər fəallaşmışdı və bu fəallıq daha çox onun nəzarəti altında olan mətbuata hiss olunurdu. Qüvvələrin Milli Şurasının vahid namizədi Rüstəm İbrahimbəyov müəyyən edilsin. Mübarizə taktikasını Milli Şura ideyası zəminində formalaşdıran müxalifətçilər Rüstəm İbrahimbəyova çox vaxtdırlar. Büdcələrini daha çox kənar qüvvələrin siyasi və mənəvi investisiyası ilə formalaşdıran qüvvələr İbrahimbəyov faktoruna həm də ona görə üstünlük verirlər ki, bir ara Moskva-Bakı soyuqlaması müşahidə olunurdu. İlham Əliyevin aponentləri də öz aləmlərində İbrahimbəyov faktorundan bir az da buna görə bəhrələnəcəklərinə inanırdılar. Test belə idi. Əgər Putin Bakıya səfərinə təxirə salsa, deməli, Rüstəm İbrahimbəyovu da Rusiya vətəndaşlığından çıxaracaq və bununla da ona Azərbaycanda prezident seçkilərində iştirak etməyə şəxsən xeyir-dua vermiş olacaq. Yox, əgər Putin Bakıya gələrsə, bax bu fərziyə hətta nəzəri olaraq da müzakirə olunmurdu. Çünki İlham Əliyevin rəqibləri bu fikri yaxın buraxmağa hazır deyildilər. Buna qarşı variantlar yox idi. İbrahimbəyov isə Rusiya vətəndaşlığından imtina edəcəyinə kişi kimi söz vermişdi. Müxalifətin köhnə kişiləri də bu sözə inanmağa sadəcə borcluydular. Amma məşhur kino ssenaristin ssenarisində qəfil dəyişikliyi baş verdi. Müxalifətin yeni vahid namizədi müəyyənləşdiriləndə isə artıq çox gec idi. Vaxt demək olar ki, itirilmişdi. Milli Şuranın namizədi Cəmil Həsənli özünü qəflətən prezident postu yaxınlığında gördü. Heç vaxt arzulamadığı bir vəzifə uğrunda təsadüfən mübarizəyə qalxan tarixçi ilk dəfə idi ki, özünü tarixə bu qədər yaxın görürdü. Müxalifətin vahid namizədi məzmunca yeni olmalı idi. Amma Rüstəm İbrahimovdan ziyalı iddiaçı obrazının estafetini qəbul edən Həsənli elə ilk debatdaca nümayiş etdirdi ki, onun çıxışları ənənəvi olacaq, daha çox emosional xarakter daşıyacaq, fundamental tədqiqata və platforma mahiyyətinə layiq mövqeyə əsaslanmayacaq. İlham Əliyevin ünvanına mətbuat ucqarında dəfələrlə səsləmiş fikirlərin efir vasitəsilə legallaşdırılmasına xidmət edəcək. İlk dəfə idi ki, müxalifət cəmiyyətə öz liderlərindən birini yox, açıq siyasətdən uzaq, daha çox elmi fəaliyyətlə məşğul olan bir adamı öz namizədi kimi təqdim edirdi. Bu, əslində bir etiraf. Klasik müxalifət liderçiliyinin bir fayda gətirməyəcəyini dərbaşdan etiraf edən İsa Qəmbərin, Əli Kərimli və digər ümumişlək siyasi vahidlərin növbəti dəfə uzulacaq aqibətlərini xilas etmək və ya siyasi əcəllərini heç olmasa bu dəfə çaşdırmaq cəhdləri. Düşündülər ki, qoy bu dəfə də bir başqası olursun. Cəmil Həsənlinin heç vaxt radikal çıxışları ilə seçilməyən, əksinə müxalifətin mötədil qanadını təmsil edən axsaqqal kimi fərqlənən hörmətli elm xadiminin öz çıxışlarını belə sərt, bəzən təhqir ədində qurması isə yəqin ki, onun təcrübəsizliyindən rəli gəlirdi. Necə deyərlər, Cəmil Həsənliyə tali ağıl vaxtında siyasət uşağının dilanboğan vaxtını yaşatmaqdaydı. Müxalifətə saç-saqqal ağartmış xadimlər isə bu eksperiment lideri diqqətlə baxır, qulaq asır, bəlkə də öz gələcək fəaliyyətlərini bu çıxışların aqibətindən dərs çıxararaq qurmağı düşünürdülər. Sadəlövh Cəmil Həsənli isə öz işində, öz çıxışındaydı. Bu seçkilərdə müxalifətin vəziyyətini naqolay edən bir mühüm amil də var idi. Müxalifət işə qarşı sözlə mübarizə aparırdı. Müxalifətin etməyə söz verdiklərini İlham Əliyev artıq etdikləri ilə qarşılayırdı. Anispress saytının seçkiyə bir ay qalmış başladığı sorğu elə ilk gündən göstərirdi ki, hakimiyyətin təmsilçi rəqiblərini 10 dəfə qabaqlayır.
Təsadüfi deyil ki, İlham Əliyevin seçkidə göstərdiyi son nəticə bu sorğunun onunla bağlı nəticələrini demək olar ki, təsdiqlədi. Cəmil Həsənlinin nəticəsi ilə başqa bir statistikanı tutuşturmaq istəyirəm. 6%-ə yaxın. Bu faiz Azərbaycanda olan yoxsulluğun səviyyəsini tam əks etdirir. 5,12%. Belə çıxır ki, Milli Şuranın lideri məhz narazı kütlənin, yoxsul kütlənin səsini yığıb. Deməli, yoxsulluğun səviyyəsi azaldıqca bu elektorat da azalacaq. Prezident isə yoxsulluğun səviyyəsinin bundan sonra da azalacağını bəyan edir. Deməli, növbəti seçkilərdə bu faiz yoxa qədər azala bilər. İlham Əliyevin qələbəsi bir partiyanın qələbəsi deyildir. Bu, Azərbaycanın müstəqilliyini, dövlət başçısının Qarabağ məsələsində güzəşsizliyi müdafiə edən ideoloji xəttin əldə etdiyi nəticə idi. Və yəqin ilə buna görədir ki, İlham Əliyev seçkinin ilkin nəticələri və artıq qələbənin təmin olunduğu bəlli olanda yeni Azərbaycan partiyasının qərargahına yollanmadı. Bəzi həmkarları kimi minnətdarlığını partiyadaşlarının məhdud kontingentinə bildirməklə firqəçilik etmədi. Prezident kimi öz kabinetindən təşəkkürünü bütöv bir xalqa bildirdi və bununla da əldə olunmuş uğuru ayrıca bir partiyanın monopoliyasından çıxardı və xalqın xidməti elan elədi. Seçki bir sıra başqa yekunları ilə də maraqlı oldu. Əvvəl aydın oldu ki, Azərbaycanda artıq oturuşmuş, sabit, sözə yox, işə, əmələ fikir verən elektorat var və onu aldatmaq mümkün deyil. İkincisi, hakimiyyət bu seçkiyə daha yaxşı hazırlaşmışdı. Bu dəfə Azərbaycanda seçkinin nəticələrini elə Avropanın ən nüfuzlu qurumları, Avropa Şurası Parlament Assambleyası, Avropa Birliyi təqdir elədi. Elə buna görə də ATƏT-in bir qolunun negativ reaksiyası özünə məxsus şikəstlik təsirindən uzağa getmədi. Elə ATƏT-in özündə də bir təfriqə yarandı. Yarısı bəyəndi, yarısı yox. Əlbəttə, səhvlər, ciddi nöqsanlar var idi. Amma bütün bunlar seçkinin nəticələrinə təsir göstərəcək həddə deyildi. Hakimiyyət qərbin arzuladığı hər şeyi verdi. Debat istəmirsiniz, buyurun. Hələ sizin xətrinizə bir plastik Hacıyev kokteyli. Mitik keçir könlünüzdən. Buyurun. Bura Ucqarın, bura isə şəhərin içinin mitingi. Bir sözlə, ağlına gələni də, ağzına gələni də danışmaq üçün yer var. Azərbaycan müstəqildir. Bu həm milli sərvətdir, həm də milli əziyyət. Bəs necə? Necə bilirdi? Elə bilirdi ki, Azərbaycan gücləndikcə, inkişaf etdikcə hamı razı qalacaq. Azərbaycanı zəif görmək, onun idarə olmasında iştirak eləmək istəyən dövlətlər də az deyil. Bu dövlətin varlanması, regionda öz sözünü diktə eləməsi nə qədər dövlət sərf eləmir? Qarabağ məsələsində Azərbaycanı yeni və zərərli mövqeyə təhrik eləmək üçün nə qədər cəhdlər var? Yeri gəlmişkən, Milli Şura ilə İlham Əliyevin bu məsələdə təməl fərqi var idi. Rüstəm İbrahimbəyov kimi Cəmil Həsənli də hesab edir ki, Qarabağ mübahisəli ərazidir. Rüstəm İbrahimbəyov bəlkə də bir kosmopolit dramaturq kimi lənətləməmək olar. Amma axı tarixçi Cəmil Həsənli də özü də Qardiyanda Qarabağı mübahisəli ərazi adlandırır. Özünün yazdığı məqalədə və eyni zamanda bildirir ki, 2 illik hakimiyyətdə olmaq istəyir. Təhlükəli deyildi. İlham Əliyevin mövqeyi isə budur. Və beləliklə münaqişənin həlli qaçılmazdır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Dağlıq Qarabağda, Şuşada, Xankəndidə, digər işğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılacaqdır. Və əvvəlki çıxışlarımda qeyd etdiyim kimi, nəinki işğal edilmiş torpaqlarda Azərbaycanlılar bütün tarixi torpaqlarında yaşamalıdırlar. Bu bizim suveren hüququmuzdur. Bugün biz nəinki Dağlıq Qarabağdan bizim soydaşlarımız zorla çıxarılıbdır. Bizim tarixi torpağımız olan İrəvandan, Zəngəzurdan, Göyçədən də bizim soydaşlarımız çıxarılıbdır. Deportasiya edilibdir. Azərbaycanın ciddi iqtisadi təzyiqləri var və bu təzyiqlər heç də Rusiyanın Ukraynaya qaz, Litvaya ərzaq təzyiqindən fərqlənmir. Ən maraqlısı da budur ki, Avropada Qərbdə Rusiyanı günahlandırırlar ki, o, məsələn, Yanukoviçin şokoladını zəhərə döndərir. Amma Avropa və Qərbdən Azərbaycan edən təzyiqlər Rusiyanın öz hədəflərinə təzyiqlərindən fərqli deyil. Yaxın tariximizi xatırlayaq. Norveç krallığının Azərbaycandakı səfiri Steinar Gilin İfrat az qala Azərbaycanda inqilabi proseslərə rəhbərlik etmək dərəcəsində fəallığını. Sonradan məlum oldu ki, Norveç və onun təmsilçisi sadəcə Statoil'un Şahdəniz layihəsinin operator olmasını istəyirmiş və bütün təzyiqlər də buna görə imiş. Hanı indi Steinar Gil? Hanı demokratik havalar? Nə yaxşı ki, dövlətin iqtisadi etibarlığı təmin olunub və Azərbaycana bugün Avropanın iqtisadi təzyiq rıçaqları yoxdur. Azərbaycana qaz şantajı, neft şantajı, ərzaq şantajı tətbiq etmək qeyri-mümkündür. Amma seçki şantajı və ya seçki şantajına cəhdlər var. Həmişə belə olur. Müxtəlif hədəflər və onları vurmaq üçün ortada olan ideoloji silahlar. 100 il əvvəl Qərbdə bu yol Milli Azadlıq Hərəkatı adlandırılırdı.
Məşhur kəşfiyyatçı tədqiqatçı Lawrence Arabiskinin təbiri desək, Milli Azadlıq Hərəkatı adı altında ölkələri işğal edirdilər, son 30 ildə isə bu ad dəyişib, demokratiya olub. Azərbaycan da hədəfdədir. Elə bu ilin özü necə başlamışdı? Yadımıza salaq. Azərbaycan ordusunun az qala qətl maşını olduğunu təlqin edən, asta amma usta şəkildə cəmiyyətin beyninə pasifist toxumlar səpən, övladlarınızı əsgər getməyə qoymayın diktə edən şuarlar xaricdə küçə yürüyüşlərinə necə gedib çıxmışdı? Veya bir iki əsgər ölümü faktının sosial şəbəkələrdə tirajlanması, iki rayonda baş vermiş narazılığın bir anda yangın və qarətlərlə müşayiət olunan toquşmaya çevrilməsi və bütün bunların dövlət başçısının təhdid ilə, şantajı ilə müşayiət olunması. Seçkilər bitdi. Hakimiyyət qələbəni həmişəki kimi bayram edir, müxalifət məğlubiyyətlə barışmır, elə o da həmişəki kimi. Azərbaycan dövləti isə öz təqviminin adi günlərini yaşamağa başlayıb. Biz bu ayda BMT Təhlükəsiz Şurasının sədri kimi Nyu-Yorkdan dünyanın idarə olunması prosesinə rəhbərlik edəcəyik. Seçki ərəfəsində biz Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdiri Əli Həsənovla müsahibə aparmışdıq. Müsahibədə bir sual da xarici müşahidəçilərin rəyi ilə bağlı idi. Biz artıq neçənci ildir seçki prosesini izləyən kütləvi informasiya vasitəsilə bu mövzuya təsadüfən toxunmamışdıq. Bu müsahibədə səslənən sual da, alınan cavab da Azərbaycan dövlətinin maraqları baxımından olduqca mühüm idi. İstərdim ki, müsahibənin məhz həmin hissəsinə bir daha baxaq. Son zamanlar belə məlumatların da şahidi oluruq ki, Azərbaycan hakimiyyəti beynəlxalq təşkilatların xüsusilə seçki mövzusunda rəyləri ilə hesablaşmır və faktiki olaraq onları nəzərə almır. Əvvəla, mən bilmək istəyirəm, belə bir məlumatlar nə dərəcədə həqiqət uyğundur? İkinci, əgər belə bir məlumatlar həqiqət uyğundursa, bu nə ilə bağlıdır? Azərbaycan hakimiyyəti ifadə edir, güclənib oyunla bağlıdır? Yoxsa bu beynəlxalq təşkilatlar artıq müxtəlif vaxtlarda tutduqları qərəzli mövqe ilə özlərini gözdən salıblar? Düşünürəm ki, doğru deyil bu informasiya. Azərbaycan hakimiyyəti beynəlxalq təşkilatların rəylərini, tövsiyələrini, onlarla bircə belə deyək, fəaliyyət zamanı ortaya çıxan təşrifləri diqqətlə dinləyir və onların Azərbaycan dövlətinə, onun maraqlarına, Azərbaycan xalqının maraqlarına belə deyək, müsbət təsir göstərən bütün tövsiyələri nəzərə alır. Amma Azərbaycan bir müstəqil dövlətdir. Bu dövlətin təməlində Azərbaycan xalqı durur. Bu dövlət ona görə Azərbaycan xalqı tərəfindən qurulub ki, ilk növbədə Azərbaycan xalqının maraqlarını ifadə eləsin, onun maraqlarına cavab versin. Və biz beynəlxalq təşkilatlarla da, dünya ilə də ona görə əlaqələrə giririk ki, bu maraqları tam ifadə eləyək. Yəni, beynəlxalq təşkilatlarla əlaqəyə girmək, onlarla ünsiyyət qurmaq bir vasitədir. Məqsəd Azərbaycan xalqının maraqlarını tam, dolğun və beynəlxalq aləmin imkanlarını da istifadə etməkdən ibarətdir. Əlbəttə, bizə heç kim indi iradəsini diktə eləyə bilməz. Nə beynəlxalq təşkilatlar, nə qonşu dövlətlər. Amma eyni zamanda Azərbaycan bir dövlət olaraq beynəlxalq aləmin, beynəlxalq ictimaiyyətin, belə deyək, dünya hüququnun bir subyekti olaraq beynəlxalq aləminin təcrid olunmuş şəkildə siyasət yer etmir. Biz ATƏT-lə də, Avropa Şurası ilə də, Avropa İttifaqı ilə də üzv olduğumuz İslam Konferansı təşkilatı, digər regional və beynəlxalq təşkilatlarla daim və konstruktiv əməkdaşlıq eləyirik. Biz böyük-kiçik dünya siyasətində dövlət anlayışını qəbul eləmirik. İkili standartları da qəbul eləmirik. Bunlara qarşı davamlı olaraq öz səsimizi qaldırırıq. Amma bu o demək deyil ki, biz bütövlükdə beynəlxalq aləmin rəylərini nəzərə almırıq. Təşəkkürüm, müəllim, çox sağ olun. Siz də sağ olun. Seçki və seçki sonrası prosesləri müzakirə eləmək üçün politoloq Tofiq Abbasovu studiyamıza dəvət eləmişik. Tofiq müəllim, mənim ilk sualım Mərkəz Seçki Komissiyasının prezidentə müraciəti ilə bağlı olacaq. Mərkəz Seçki Komissiyası prezidentə müraciət edib ki, bəlkə ATƏT-in müşahidəçilərini bir daha Azərbaycana dəvət eləməyək. Üstəlik də ki, bir sıra keçmiş Sovet Respublikaları artıq bu adımı atıblar. Onlar seçkilərə ATƏT-dən nümayəndə dəvət eləmirlər. Yəni, aydındır. Salam. Problemi həll eləyək. Yoxdur insan, yoxdur problem. Hər vaxtınız xeyir, əvvəla. Mən elə gəlir ki, bu haqda düşünməyə dəyər. Çünki ilk dəfə deyil ki, ATƏT-in nümayəndələri Azərbaycanla bağlı tək bu məsələdə yox, tək seçki kampaniyalarında yox, digər problemlərdə də həmişə bir neçə standart nümayiş etdirir, sərgilir və lazımsız gərginlik yaradır. Təbii ki, burada o qərəzli mövqeyin arxasında duran müəyyən maraqlar var və onlar da ondan ibarətdir ki, Azərbaycan öz, mənim zənnimcə,
Azərbaycan müstəqil siyasət apardığından sonra bəzi məsələlərdə öz milli maraqlarını üstün tutduğundan hansısa dairələrin ürəyincə deyil belə bir mövqe. Ona görə də ATƏT nümayəndələri, Avropa təsisatları, sonra elə Amerika Birləşmiş Ştatlarının bəzi dairələri də, establishmenti də bir çox hallarda görürsən ki, Azərbaycanla bağlı təzyiqlər tədarükü görür. Və bu çox özünə məxsus bir məqamdır. Çünki bunların belə deyək, sonrasını da onlar özləri təxmin edirlər ki, bəlkə, məsəl üçün, bölgə problemləri ilə bağlı Azərbaycanı yumşaltsınlar, yəni Azərbaycanı valar etsinlər ki, Azərbaycan tutduğu mövqələrdən biraz geri çəkilsin. Və mənə elə gəlir ki, o sözü gedən təklifin təbii ki, yeri var. Çünki bəzi dövlətlər doğrudan da belə bir addım atıblar və əgər söhbət əməkdaşlıqdan gedirsə, bu əməkdaşlığın gərək ilk növbədə rasional tərəfini diqqət önünə gətirsinlər tərəflər və bir halda ki, bu əməkdaşlıq bizə baş ağrısından, problemlərdən başqa bir şey gətirmirsə, yəqin ki, münasibətlərin formatını yenidən gözdən keçirmək lazım gələ bilər və ya da ki, bir dəfəlik bu əməkdaşlığı dayandırmağın da bəlkə də yeri var. Bir sıra kütləvi informasiya vasitələri isə Rusiya və Amerika Birləşmiş Ştatlarının keçmiş Sovet Respublikaları arasında yeganə respublika olan Azərbaycanda üst-üstə düşdüyünü qeyd edir. Sizcə bu nə ilə bağlıdır və bunun Azərbaycanın gələcəyi ilə bağlı hansısa faydalar ola bilər ümumiyyətlə? Təbii ki, bu ilk növbədə onunla bağlıdır ki, Azərbaycanın bölgədə rolu getdikcə artır və Azərbaycan doğrudan da həm şərq üçün, həm qərb üçün çox mühüm bir ölkədir. Bir növ açar dövlətdir. Çünki həm şimal-cənub dəhlizində, həm qərb-şərq dəhlizində çox vacib bir yeri tutur. O baxımdan da hər iki qütb istəyir Azərbaycanda öz mövqələrini bərkitsin, möhkəmlətsin və ona görə də bir çox hallarda bizim başımız məhz buna görə ağrıyır ki, onlar öz aralarında münasibətlərini həll edərək, həm də bizdən bir belə deyək, vasitə kimi istifadə etmək istəyirlər. Və bəlli olanda ki, Azərbaycan belə deyək, öz maraqlarını qoruyur və özgələrin oyununa baş qoşmur, sonra bəzi avantyuralardan özünü sığortalaya bilir və təbii ki, belə mövqe görürsən ki, kimlərdəsə, hansısa dairələrdə qıcıq doğurur, məsəl üçün, narazılıq doğurur və onlara lazımdır ki, məsəl üçün, Azərbaycan müstəqil siyasət yeritməsin. Daha doğrusu, hər bir addımını vacib qüvvələrlə, belə deyək, fəvqəl qüvvələrlə razılaşdırsın, haradasa belə deyək, onlara baş əysin. Bu olmadıqda təbii ki, həmin o dövlətlər istəyirlər ki, özlərinin belə deyək, gücünü, təpərini bizim gözümüzün önündə saxlasınlar. Təşəkkür edirəm Tofiq müəllim. Sağ olun. Mən də təşəkkür edirəm. Xatırladıram ki, studiyada mənimlə həm söhbət politoloq Tofiq Abbasov idi. Sonda isə bir daha biraz əvvələ qayıdıram. İlham Əliyev təbrik qəbul eləməyə və ya göndərməyə sədri olduğu partiyanın qərargahına yollamadı. Müraciətini öz kabinetindən xalqı ünvanladı. Bu yığcam çıxışında o təbii ki, növbədə dövlət başçısı tək etdikləri barədə danışdı. Amma mən bu çıxışın son hissəsi üzərində xüsusi deyilmək istəyirəm. Prezident təbii ki, andiçmə mərasimində öz fəaliyyət proqramına açıqlayacaq. Amma bu müraciətdə də götürüləcək kursa toxunuldu. Dövlət başçısının müraciətinin indisə təqdim edəcəyim hissəsinə İlham Əliyevin yeni müddət üçün konsepsiyasının anonsu kimi də baxmaq olar. Bundan sonra da Azərbaycan inamlı inkişaf yolu ilə gedəcəkdir. Azərbaycan beynəlxalq müstəvidə öz yerini möhkəmləndirəcəkdir və bütün beynəlxalq təşəbbüslər Azərbaycan xalqının maraqlarını müdafiə edəcəkdir. Biz Azərbaycanda demokratiyanın inkişafı ilə bağlı bundan sonra da ardıcıl siyasət aparacağıq və müasir dövlət quruculuğu prosesi bundan sonra da davam etdiriləcəkdir. Növbəti illərdə xoşa gəlməz halların aradan qaldırılması üçün, xüsusilə korrupsiya və rüşvətxorluğa qarşı mübarizə daha da ciddi aparılacaqdır. Bu mübarizənin gözəl nəticələri vardır və xalq tərəfindən bizim siyasətimiz, qətiyyətimiz, addımlarımız dəstəklənir. Sahibkarlığın inkişafı ilə bağlı bizim siyasətimiz davam etdiriləcəkdir. Yeni iş yerlərinin açılması, yoxsulluğun, işsizliyin azaldılması, idxalın əvəz olunması, bütün bu istiqamətlər üzrə bizim konkret proqramlarımız var. Sosial siyasətlə bağlı bu il və əvvəlki illərdə atılmış addımlar onu göstərir ki, nə qədər böyük əhəmiyyət bu məsələlərə göstərilir.
ve mən dəfələrlə bəyan etmişəm ve bunu hayat ve atılan adımlar da təsdiqləyir ki, Azərbaycan sosial dövlətdir. Bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Onun qayğıları, onun problemləri, onun təhlükəsizliyi, onun xoşbəxtliyi. Ve növbəti illərdə bütün bu istiqamətlər üzrə iqtisadi islahatlar, sosial siyaset, enerji siyaseti, harici siyaset, bütün istiqamətlər üzrə biz ancaq ve ancaq irəliyə gedəcəyik. Biz daha da güclü Azərbaycan quracağıq. Daha da güclü dövlət quracağıq ki, bu dövlətdə hər bir vətəndaş özünü rahat hiss etsin. Sülh, əminəmanlıq şəraitində yaşasın. Son 10 il ərzində sabitliyin qorunması və ictimai asayişin qorunması bax, bu reallıqları şərtləndirdi. Azərbaycanda yaşayan insanlar təhlükəsizlik şəraitində yaşayır. Və bu bizi fərqləndirən cəhətlərdən biridir. Bir sözlə, əziz həmvətənlər, əziz bacılar və qardaşlar, gələcək inkişafımızla bağlı məndə və əminəm ki, sizdə heç bir şübhə yoxdur. Azərbaycan bundan sonra da inamlı inkişaf dövrünü yaşayacaqdır və Azərbaycan dövləti və mən prezident kimi Azərbaycanın milli maraqlarını müdafiə edəcəyəm, xalqın rifahını təmin edəcəyəm. Beləliklə, Azərbaycan oktyabr ayının 9-unu və oktyabr ayını, beləcə də seçki ilinin ən vacib siyasi kampaniyasını müvəffəqiyyətlə başa vurdu. Burada təbrik eləmək üçün də kifayət edər söz tapmaq olar. Azərbaycan dövləti, Azərbaycan xalqı üçün uğurlu olanları arzulamaqdan ötürü də kifayət edər söz tapmaq olar. Amma mən qısaca belə sağollaşmaq istəyirəm bugün. Azərbaycanlı olaq, Azərbaycanla olaq. Salamat qalın.